bilgilendirmeleri çekilirse silah olan gelmeyecek benim valideynim. Bildiğiniz gibi koronavirüs pandemiyasının arkadan olarak mekteplere faaliyeti dayandırılıyor. Tebrik ki ilk buna eşitliğimde insanlık adına çok üzgün verilmiş bir karar olarak kabul etsem de onu da itiraf etmeliyim ki tahsilde devam etmeye çok önem veren bir valideyn olarak bu beni bir kadar narahat ediyor. Yaxşı ki narahatlığım özümüzü unutmadım çünkü mektebimizde Blackboard platformasında online dersler teşkil oldu. Ve ben bunu çok yaxşı kıymetlendiririm. İlk önce ona göre ki evladlarımız tabii ki dersten geri kalmıyor ve devam edirlər. İkinci bir yaxşı cəhət ondan ibarətdir ki, mənim evlatlarıma belə bir şans yaranıb ki, onlar vətəndən kənara çıxmadan sadəcə evdə qalmaqla ən müasir təhsil texnologiyasını tətbiq etməyi və təcrübə etməyi öyrənirlər, yəni distant təhsillə tanış olurlar. Digər bir yaxşı məqam ondan ibarətdir ki, biz bütün valideynlər hal-hazırda düşünürük ki, evlatlarımızın gündəlik qrafikini necə daha düzgün tənzimləyə bilərik. Ve bu olan derslerdə bizə evladlarımızın günlüğü böyük bir hissəsini daha səmərəli təşkil etməkdə köməkdir. Mən razılaşıram ki, bu yeni təcrübədir və buna uyğunlaşmaq heç də asan deyil. Lakin belə qısa vaxt ərzində müəllimlərin belə səfərbər olmağı və evladlarımızın təhsili üçün əllərindən gələn etməyi məni çox sevindirir. Buna görə də mən bu prosesdə zəhmət çəkən, səy göstərən hər kəsə, xüsusilə də müəllimlərimizə təşəkkür edirəm. İzlə qalın, sağlam qalın. Thank you.
böyle. Aline. Gece şoklarda Aysu yavaşça babasının ilk otağına dahil oldu. Bura hüngü sevmenle, sana sevmenle sana uşaklar. Neresiniz? Çok dağıtmışam. Bura okumak üçün öz nöbemimle ne verdi? Ben okumak üçün öz nöbemi verim Zehra'ya. Karımız var idi bu. Karımız bir balaca ne? Her büyüğün biriydi. Şelalelerin 6 yaşı tamam olurdu. Şagir ona şakalar, Ayşe yaşın şer aldı. Sevmemiz, salam, sevmemiz, salam inşallah.